Kitabla terapiya üsulu, elmi dildə desək biblioterapiya metodu, tarixə bəlli olan ilk psixoloji təsir üsullarından biridir. Dünyadakı ilk xəstəxanada, Yunanistanda yerləşən xəstəxanada belə kitabxanada kitablarla müalicə üsulundan istifadə edirlər. Bu üsulun hətta artıq böyük üstünlükləri var. Məsələn, əgər sizin hər hansı bir probleminiz varsa və bu problemlər o qədər çox ağır və sizin üçün intim bir xarakter daşıyırsa, onu paylaşmaq sizin üçün çətindirsə, o daha çox gizlində qalırsa və psixoloqla bunu paylaşmağı necə olacağı barədə düşünürsünüzsə, kitabla terapiya da vasitəsilə siz bu çətinlikləri daha yaxşı aradan qaldıra bilirsiniz. Çünki ilk görüşün məzmununda sizin öz hekayənizi anlatmağa ehtiyacı qalmır. Kitablar sizin əvəzinizdən bu problemləri ortaya çıxarmış olur. Oradakı obrazları, onların xüsusiyyətlərini, onların yaşadıqlarını anladarkən keçirdiyiniz his və duyğular, emosiyalar və yaxud onlar barədə fikirləriniz, düşüncələriniz əslində sizin daxili dünyanızda baş verənlərdən bəhs edir. Və biz bunu qrup şəklində və yaxud fərdi olaraq müzakirə etdikdə, xüsusi psixoloji texnikalar vasitəsilə sizin iç dünyanızda baş verənlər ortaya çıxmış olur. Siz bu identifikasiya vasitəsilə, yəni özünüzü kitabdakı obrazlar, müəllif və yaxud kitabın özü ilə eyniləşdirərək danışdıqlarınız paylaşılır və bu zaman digərlərinin, məsəl üçün bu qrup şəkillidirsə, digərlərinin onu necə qavradıqları, anladıqlarını eşitdikdə sizdə fərqli bir münasibət formalaşmağa başlayır. Siz kitabdakı hissələri, məqamları oxuyarkən müəyyən bir refleksiya həyata keçir. Bu avtomatik olur, bu ilk öncə sizin bədən duyğularınızda əks olunur. Hamınıza çox yaxşı bəllidir ki, kitabı oxuyarkən bəzi hissələrdə kədərlənirsiniz, bəzi hissələrdə ağlamaq istəyirsiniz, bəzi hissələrdə tutaq ki, bədənizin hər hansısa bir hissəsi əsməyə başlayır, titrəyiş hiss eləyirsiniz bədəninizdə. Bütün bu reflekslər əslində sizin özünüzün həyat hekayənizdəki müəyyən bir məqamların olduğunu ifadə edir. Həmin məqamları psixoloqla, fərdi şəkildə və yaxud qrup şəklində müzakirə etdikdə ola bilsin ki, siz duyğuların arxasındakı ən başlıca bir hadisəni xatırlayırsınız. Həmin hadisə katarsis formasında üzə çıxaraq sizin onu yenidən daha təhlükəsiz mühitdə, psixoloqun kabinetində və yaxud tanımadığınız digər insanlarla qrup şəklindədirsə bu, tanımadığınız digər insanlarla birgə onu yenidən sanki yaşamış olursunuz və həmin ağırlıq, acılıq yavaş-yavaş azalır. Daha sonra insight mərhələsində isə siz obrazların problemini həll etdikcə və yaxud obrazların başqa nə cür hərəkət edə biləcəkləri barədə fikir irəli sürdükcə, sizdə təxəyyülünüzdə əsəri başqa cür tamamlamaq barədə bir canlanma, xatirələr canlanırsa, bunun özü də sizə bir təcrübə qazandırır, potensial qazandırır ki, gələcəkdə bu problemlə yenidən rastlaşdıqda və yaxud heç bu problemlə rastlaşmamısınız, amma ola bilər ki, nə vaxtsa rastlaşasınız, o zaman həmin problemi adlamaq üçün sizə bir üstünlük qazandırır, potensial qazandırır və sizə bir güc verir.